Əminəm ki, hər kəsin başına gəlib. İlk dəfə getdiyin yerdə nəsə baş verir və sənə elə gəlir ki, artıq həmin məkanda olmusan. Bu hissi adlandırmaq üçün dejavü sözü var, amma təkcə bizim dilimizdə yox. Demək olar ki, bütün dillərdə həmin situasiyanı ifadə etmək üçün dejavü sözündən istifadə edilir. Beynəlmilər kəlmə olan dejavü fransız dilindən digər dillərə keçib. Fransızcadan tərcüməsi isə artıq görülmüş mənasına gəlir. Hələlik. Bu cür beynəlmiləl terminlərin izahını öyrənmək üçün bizi dinləməyə davam edin.